Erməni vəkil Rafi Aslanyan hesab edir ki, hakimiyyət yenə yalançı sürvədi ilə düşmənə növbəti gizli güzəştə gedir. Vəkil qeyd edir ki, Yeraz, yəni Arazdayan sektorunda Ararat hərbi hissəsinin döyüş mövqeyində güclü bir məntəqə var idi ki, hansı ki, daha yüksəkdə olduğu üçün Naxçıvan vilayətinin bütün sədrə şəhəri Qurt Qapısı adlı dağ keçidi və Naxçıvandan Türkiyə sərhəd məntəqəsinə gedən yeganə yol açıq havada istənilən hərəkət adi gözlə aydın görünürdü. Keçən gün Sünikə, yəni Zəngəzura gedərkən təsadüfən gördüm ki, düşmən bayrağı bu güclü nöqtədə dalğalanır. İlk öncə gözlərimə inanmadım. Maşından düşüb telefonumda şəkli böyüdüb çəkdim. Amma təəssüf ki, yanılmamışdım. Bu strateji əhəmiyyətli yüksəkliklə bir güllə belə atılmadan düşmənə güzəşt edib. Artıq bu Ermənistanın dağıdıcı və xain hakimiyyətinin yalançı sülh vədləri ilə mövqeyini qorumaq üçün gizli və növbəti güzəşdirir. Beləliklə cəmi 4-5 sot aralda Yeraz, yəni Arazdayan camadı düşmən nəzarəti altındadır deyə Rafi Aslanyan fotoları dərc edərək qeyd edib.